cavanlığım. Yürekimi döynerdi ne bir derdi ne bir beni. Yürekimi döynerdi ne bir derdi ne bir beni. Çok illere sine gel durdu gözlü cavanlığım. Ömür çiçek eden oldu, sevinç oldu, kenar oldu. Yeşil geldi, keder oldu, kimle küstü cavanlığı. Güzelleri olmayadı kaynar içti cavanlığım. Arzulara atlayadı dön çekimi çağlay. Güzelleri olmayadı kaynar içti cavanlığım. Sanardım ki dedi cavanlığım. Ömür çiçek eden oldu, sevinç oldu, keder oldu. Geçince bir keder oldu, kimden küstü cavanlığım. Təşəkkür edirik Rövşən əziz, çox sağ olun. Xoş edib səfa gətirmisiniz. Bugün Buta İnstrumental Ansamblu. Bugün ovqatımızın qonağıdır. Bu ansamblun bədii rəhbəri Rövşən Qurbanov. Xoş gəlmisiniz. Çox dəyərli heyətinizlə göz oxşayan ilkin dəqiqələrdə artıq bizə onu təqdim etdiniz ki, bugün çox mükəmməl, dolğun, coşqulu Cabir Novruz şeirlərinə, poeziyasına bəstələnmiş nəğmələr oxunacaq. Təşəkkür edirik Rövşən bəy. Sizi yola salırıq, amma təkrar sizə ifanıza canlı nəğmələrinizə qulaq vermək diləyirəm. Çox sağ olun. Təşəkkür edirik. Bəli, əziz tamaşaçılar, əziz dinləyicilərimiz, xoş gördük sizi. Hər biriniz vaxtınız xeyirli, gününüz aydın olsun. Bəli, bir arzum var. Ey adamlar, qoyun deyim, yaxşılara sağlığında yaxşı deyin, sağlığında yaman deyin yamanlara. Gələcəyə çox da ümid bağlamayın, sözünüzü sonralara saxlamayın. Sağlığında qiymət verin insanlara. Bu məşhur misraların müəllifi, xalq şairi Cabir Novruz, Çağdaş Azərbaycan poeziyasının parlaq simalarından olan şair. Tək yaşamaq istəmirəm özüm üçün, anam üçün, oğlum üçün, qızım üçün. Qoy mənə inciməsin əzizlərim. İstəyirəm milyonlara gərək olun, deyirdi unudulmaz şairimiz. O, onu tanıyanların gərəyidi. Onun poeziyası, inanın ki, danışan poeziyaydı. Dərdi kiridəndi, ovudandı, səmimidir. Qələm yoldaşları deyir ki, Cabir Novruz hər dəfə kitabı nəşirdən çıxanda həyəcan içində olurdu. Görəsən, bu imtihandan necə çıxacağımı söyləyirdi. Əlbəttə ki, məsuliyyət heç bir vədə şairimizi tərk etmirdi. Onun sağlığında da elə indi də çox sevir oxucular. O, məhəbbət şairidir, o, nəğməkar şairidir. Vətənin ağrı açısı ürəyindən, inanın ki, qələmindən boy verirdi. Bu dünyanın əlifbası məhəbbətdir, deyirdi Cabir Novruz. İlk dəğməsi, ilk yazısı məhəbbətdir. Kim sevirsə, ən müasir insan odur, deyirdi. Bəli, ona görə həqiqəti deyən adam güclü olur, həqiqəti deyən adam uca olur, nəhəng olur, həqiqəti deyən torpaq sonsuz olur. Çoxlu misallar çəkmək olar.
Amma 20-ci əsr, bəli, 60-cı illər ədəbin əsli nümayəndəsi xalq şairi Cabir Novruz poeziyasının artıq bəlli oldu ki, Kəhkəşanına baş vuracağıq. Nəğmələri vasitəsilə onun poeziyasına bəstələnmiş nəğmələri vasitəsilə az əvvəl dinlədik dəyərli ifaçımızın sayəsində və çox hörmətli qonaqlarımızı təqdim etmək istəyirəm. Xoş gəlmisiniz. Əməkdar müəllim, Şöhrət Ordeni Prezident təqaüdçisi Ofeliya Babayeva, xoş gəlmisiniz Ofeliya xanım və əməkdar jurnalist, pedaqoq üzrə fəlsəfə doktoru Qafar Əsgərzadə. Xoş gəlmisiniz bugün. Çox bilirik ki, mübarək bir fikir ətrafında birləşmişik. Bugün ovqatımızdan yenə poeziyanın ətri duyulacaq. Mənim üçün bu dünyada bütöv bir Azərbaycan var deyərdi xalq şairimiz. Bəli, özünə bir xitab var şair. Biraz dərin düşün, sarsılmasın eşqin, gücün, inamın itməsin şair, yəni həyatdan küsüb eləmə, oxu gəlsin, oxu səsin deyirdi. Ümumiyyətlə, Cabir Novruz yaradıcılığı, poeziyası sizin düşüncələrinizdə hansı formadadır? Gəlin xatırlayaq, onunla bağlı xatirələrimiz dilə gəlsin. Hər şeydən əvvəl sizə təşəkkür edirik ki, bizim böyük şairimiz, ürək şairimiz, gözəl şairimiz Cabir Novruzun yaradıcılığına həsr olunmuş, ovqatın böyük bir hissəsini ona həsr etmişsiniz və mən baxdım burada bayaq Rövşən Əziz ilk başladığı onun gözəl nəğmələrindən birini ifa etdi və kulisdə də gördüm ki, nə qədər bizim muğam müsabiqəsinin gənc iştirakçıları burada birazdan o mahnıları bir daha Azərbaycan xalqının sevdiyi o mahnıları bizlərə çatdıracaq, sizlərə çatdıracaq və bu gözəl ansambli salamlayıram. Cabir müəllim bayaq dediyim kimi Azərbaycanın 50-ci illərin sonları, 60-cı illərin əvvəllərində Azərbaycan ədəbiyyatının ən ünlü isimlərindən biri idi. 12 martda onun doğum günü idi. 12 martda onun artıq biz onun 18 ildir. O 70 yaşı olmamış bu dünyanı tərk etdi. Ancaq 18 il bundan əvvəl dünyasını dəyişsə də bugün də onun poeziyası sevilir. Bugün də onun poeziyası dinlənilir, təzətərdir, oxunur. Hər şeydən qabaq ona görə mən sizə təşəkkür edirəm ki, birazdan mənə elə gəlir ki, biz gözəl, zövqlü bir poeziya axşamının şahidi olacaq. Şübhəsiz, Qafar müəllim. Mən də təşəkkürlərə qoşuram sizin kanalın yaradıcı kollektivinə, rəhbərinə təşəkkür edirəm ki, Cabir Novruzu daim xatırlayırsınız. Bəli, həyat sən nə qəribəsən deyib, şeirlərində bizi həyatın qəribəliklərinin seyrinə daldıran, sızlar yada düşəndə ürəyimin telləri, o mehriban, o əziz tələbəlik illəri deyib, bizim hamımızı o əziz, o qaynar tələbəlik illərinə qaytaran, bizdə nostalji hisslər yaradan, kaş millətdə ruh yaşasın və ya özünü qoru xalqım deyib, xalqda vətənpərvər hisslərini aşılayaraq onu daim ayıq sayıq olmağa, vətən torpaqlarını qorumağa səfərbər edən, tələsin insanları əldən tutmağa, tələsin ömr edib, şən yaşamağa deyib, insanları daim yaxşılıq etməyə, ülviyyətə səsləyən, həm həqiqət, həm əfsanə məhəbbət deyib, hamısını pak, saf, ülvi məhəbbətə çağıran, sağlığında qiymət verir insanlara deyib, bir növ özünün həyat pasportunu yaradaraq, həyat pasportunu yaradıb və Qafar müəllim, mənə elə gəlir ki, sağlığında qiymət verən insanlara artıq zərb məsələ çevirir. Bəli, zərb məsələnə çevirən mirzələrin, vüqarların, müşriklərin deyib hər üç övladı ilə fəxr edən, lakin onların vaxtsız vəfatını görməmək üçün özü də dünyanı tez tərk edən, dili ilə əməlləri, düşündükləri ilə əməlləri arasında fərq olmayan, İnsanlığın, alicanaqlığın, xeyrxahlığın, şəfqətin, mərhəmətin bütün xüsusiyyətlərini özündə cəmləşdirən çox gözəl, saf, səmimi, əsl mübariz, əsl xalq şairi Cabir Novruzun işığına yığışmışıq, onun bugün xatirəsini anırıq. Zahirən sakit mülayim, daxilən coşğun, qaynar, şeir vulkanı tək püskürən bir şair idi Cabir Novruz. Və Ofeliya xanım dedi, keçən əsrin 50-ci illərində ədəbiyyatı gəlişi heç də səssiz, harasız olmadı. Gəlişi ilə ədəbiyyatda tərpəniş etdi, sıçrayış etdi. Özünün
lirik, romantik, vətənpərvər şeirləriylə oxucularını maraqlandırdı, düşündürdü, tərbiyələndirdi və nəğmələriylə milyonların qəlbinə hakim kəsilərək... Məsələn, biz az əvvəl dedik, 400-ə yaxın şeirlərdə onlar bəstələn. Özə çox görkəmli bəstəkarlar onu yaradıcına müraciət edirdi. Bu da çox vacib şərtdir. Və ən çox da Oktay Kazımın olan tandemində çox gözəl əsərlər, yəni mahnılar əsəyə gəlib. Bu mahnılar tək Cabir Novruzu şöhrət gətirməyib. Onu ifa edən müğənnilərə də şöhrət gətirib o mahnılar. Və nə gözəl ki, o mahnılar vaxtı ilə yazılıb, oxunub, nəsillər dəyişsə də, amma yenə də o oxunaqlığını və aktuallığını itirmir. Bəli, o mahnılar insanlara xoş anlar, zərif notlar təhsil edir. Bu dünyanın əlifbası məhəbbətdir. Doğrudan, bax, əgər Cabir Novruz yaradıcılığını biz düşünsək ki, mövzu baxımından daha çox hansı mövzuları xarakteriz edir onun poeziyası? Baxırsan, məhəbbət mövzuları çox mükəmməl. Həm vətəndaş şairdir, vətənin adından danışan, millətin dərdindən danışan, onun ağrısından danışan şairdir. Bunlar çox vacib məqamlardır. Düşünürəm ki, bizim kifayət qədər söhbətlərimiz də var, həm musiqilərimiz də bugün çoxdur. Bəlkə şeirlə mən bu arada Vüsal Hacıyevi dəvət etmək istəyirəm, həm də onun... O gələnə qədər elə mən şeiri deyim, sonra misal onu məmnuniyyət ifa eləsin. O bu boyda bir cahanı yaradıb, yeri, göyü, asimanı yaradıb. İnsan onu, o insanı yaradıb. Bu dünyanın əlifbası məhəbbət, ən ilk nəğmə, ən ilk yazı məhəbbət. Hər ömürdə bir ulduza dönər o. Qaşimşək tək birdən çaxıb sönər o, gizli gələr, fəqət aşkar dinər o. Canda nəfəs, damarda qan, məhəbbət. Həm var olan, həm yox olan məhəbbət. O dəryadır kükürəyəndə, daşanda, o gövhərdir üzüklərin qaşında. O sevdadır, hey dolanıb başında, gəh ağıllı, gəh divanə məhəbbət, həm həqiqət, həm əfsanə, məhəbbət. Buyursun, Vüsal.
sevdan hey dolanır başımda, başımda. Hem aldım hem divanım, mehebem, hem hakikat hem efsane, mehebem, başımda, başımda. Gah ağıllı, gah divan, mehebet, mehebet. Hem hakikat, hem efsane, mehebet, mehebet, ah mehebet. Hem hakikat, hem efsane, mehebet, mehebet. Teşekkür ederim Vüsal Bey. Çok sağ olun, minnettarım. Söyleyerek. Ayrıca bir nefes verdiniz. Bəli. Teşekkür ederim. Bu mehabbet hakkında en güzel bir himindi. Doğrudan nedir? Bakın, hem efsane hem heyiqet. Mehabbet. Cabir müəllim bildiğiniz kimi, Cəfər Cabarlı'nı, Mikail Müşfiqi dünyaya bəxş edən Xızıda. Bəli, Xızının Upa kəndində. 1933 il bundan öncə dünyaya göz açmışdı. Və bu ömrün 88 ilin cəmi heç 70 ili də olmadı. Bu günlərdə Cabir Novruz fondunun prezidenti, bizim çox gözəl aqsaqqalımız, Yasamal Aqsaqqallar Şurasının sədri Cavanşir müəllimlə və Cabir sevərlərlə birlikdə biz onun Fəxri Xiyabandakı qəbrini ziyarət etdik. Və mən sizə deyim ki, çox möcüzə bir şey oldu. Onun məzarının üstündə özünün bir vaxt yazdığı Yaza Həsrət Güllər adlı çiçəklər açmışdı. Yaza Həsrət Gülləri Xızıda, qışda hələ yaz gəlməmiş. Marta qədər açır, xırda-xırda güllərdir və o güllər mart bitəndə artıq onlar solurlar. Onlar yazı görmürlər demək olar ki. Və o güllər Cabir müəllimin məzarı üstündə açılmışdı. Biz sonra Azərkitab, mən Azərkitabın rəhbərliyinə təşəkkür eləmək istəyirəm ki, Cabir Novruz poeziya evi, bir salon açıldı orada və onu əbədiləşdirdilər. Ümumiyyətlə, onun sağlığında da. Əziz tamaşaçılar və ölümdən sonra da, yəni cismani yoxluğundan sonra da Cabir Novruz poeziyası həmişə hörmətlə anılır. Mən onun qələm yoldaşlarının bir neçə fikrin hal-hazırda yaddaşımıza gətirmək istəyirəm. Bizim xalq yazıçısı çox dəyərli Anar müəllimin bir fikri var, deyir, hər aşiqin bir dövranı var, amma Cabir Novruz hər dövrün şairidir, bəli. Xalq şairi Söhrab Tahir onu insanlıq etalonu kitabı adlandırırdı. Yəni, həmşə, yenə deyirik, hörmətlə anılıb və onu tanıyanlar onun haqqında həmşə ürək dolusu danışıblar. Bizim telefon xəttimizdə çox dəyərli professorumuz var, Nizaməddin Şəmsizadə. O da Cabir Novruz poeziyasından bugün söhbət açmaq istəyir. Nizaməddin müəllim, axşamınız xeyir. Axşamınız xeyir. Xoş eşitdiniz səsinizi. Nə xoşdur sizinlə hal-hazırda canlı şəkildə. Hər şeydən öncə mənə. Sizin tamaşaçıları, Azərbaycan xalqını Novruz bayramı münasibəti ilə təbrik edirəm. Cabir Novruz haqqında indi danışmağın özü yerinə düşür. Çünki Novruz sözü onun soyadındadır. Mən həmişə onun Novruzlu şairimiz hesab eləmişəm. Cabir Novruz qalmaqallı 20-ci əsrin 60-cı illərində ədəbiyyata gəlib, şair kimi formalaşıb. Bu bir növ Sovet dövlətində siyasi rejimin yumşalması dövrüydü. Və bizim ədəbiyyatımızda 60-cı illər deyilən Pleyada meydana gəldi və bu yeni bir ədəbiyyat idi ki, Cabir Novruz da onların bir nümayəndəsi idi.
Mənim Cabirnovuzla tanışlığım çox gənc vaxtlarından, təxminən 23-24 yaşlarından başlanır. Gənc sənqiçidir, 5-6 məqələm çıxmışdı, fəqət artıq tanınırdım. Cabir müəllim məni Sabir Poeziya günlərinə çağırdı. Və mən Suraxanada onun fərqli Poeziya günündə çıxış elədim. Və çıxışım Cabir müəllimin çox hoşuna gəldi, əlimi bərk-bərk sıxdı və o sıxmaqla mən onun əlini buraxmadım, o da məni buraxmadı. Yəni, deməli, uğurlu yol diləyib sizə bəli. Və biz böyük və kiçik qardaş kimi dost oldum, yoldaş oldum. Və bu yoldaşlıq da ona gətirir çıxardı ki, mən 84-cü ildə onun 50 illi ilə bağlı çap olunmuş 223 seçilmiş əsərlərin haqqında milyonlara gərək olmaq adlı böyük bir məqalə yazdım, çap elətdirdim. Əlbəttə, vəfa borcunuz oldu. Cabirnovuz ədəbiyyata, poeziyaya gələndə Azərbaycan şiirində iki təmayül mövcud idi. Biri fəlsəfi intellektual təmayül, bir də lirik romantik təmayül. Cabirnovuz qəribədir, çox onun orijinalları olduğu idi ki, bu həmin təmayüllərin heç birində daxil olmadı. Və fəqət hər ikisinin ən gözəl cəhətlərindən bacarılı istifadə etdi. Məsələn, Cabirnovuz tribun şairidir. O şeirlərini hamıdan yaxşı oxuyurdu. Onu ancaq bu baxımdan Rus şairi yetişirdi ilə müqayisə etmək olar. Niyə görə bu tribunlu olar idi? Ona görə ki, Cabirnovuz pafosdan yazırdı. Pafos, ədəbiyyatda, poeziyada, yaradıcılıqda insan ehtirasının bəndiyi ifadəsində pafos deyilir. Cabir müəllimin şeirlərində pafos var idi. Bu hardan gəldi və niyə belə idi? Birinci onun təbiətindən gəldi, onun coşqun adam idi. Zahirən sakit axan, çaylar kimi daxilində bir od var idi, körün-körün yanan bir od var idi Cabir müəllimin. Və deyim ki sizə, Cabir müəllim çox bizi ədəbiyyatımızda heç mə bənzəməyən bir yerinlə bağlıdır. Cabir Nowruz Avropalı düşünü şərq üslub tərzində yazıldı. Onun şehrində Avropanın beyni, şərqin yüreği var idi. Böyük bir təfəkkürümüz Əlbi İstinizadə vaxtını deyirdi ki, nə qədər ki biz Avropalıların beynində həzm olunmaq, beynini həzm etməmişik. O çabıqanların mədəsində həzm olunmaq zorunda qalırıq. Cabir müəllim böyük şəxsiyyətin, böyük filosofun bu deyimini, bu nəsiyyətini öz yaradıcılığında tətbiq edən ən birinci şairdir. Əlbəttə, saatlarla danışmaq olar Cabirnovuz poeziyası haqqında. Bu haqqın olmasının xırcını çox sevirdi. Fəqət o, onda məhdud yerin fərəsi yox idi. Onun bir meyarı var idi. İstedad və şəxsiyyət. Bəli. İstedad biz onun şeirlərini oxuyanda da artıq o təsəvvür yaradırıq. Gözünün ağı idi. Bəli. Mən iş yerə gətirib ki, bəli, atalarım da dost olduğum kimi, onların övladları ilə də dost oldum. Biz, deməli, mən müşriyiləm, Cabir müəllim oğluyiləm, Nərvə Əhsəncadən o Nazimlə dostum eləmidir. Nə gözəl, Nizaməti müəllim. Onlardan atalarını iyinə alıram. Ay, nə gözəl, Nizaməti müəllim, sizə də yeni bağınızı təbrik edirik. Allahdan sizə can sağlığı arzu edirik. Bizim üçün çox dəyərlisiniz. Bunu da biləsiniz. Bəli, doğrudan da məni min hilə ilə susturanda da yenə deyəcəyəm, gözəlsən həyat. Cabirnovuz şeiri gəlin danışsın və növbəti faşımıza dəvət eləyək. Hə, Qafar müəllim, sükutan ayrılaq bir balaca. Kamilə xanım Nəbiyeva təşrif etsin zəhmət olmasa. Faiq Sücəddinov bəstələyib bu mahnını, Cabir müəllim bu şeirini, Məhəbbət yaşa baxmır. Siz də xoş gəlmişsiniz. Bəli, davam edirik, buyurun. Olmazdı möhnətim, dərdim. Bu gözəllər olmasaydı. Rahat yaşayıb ölərdik bu gözəllər olmasaydı. Olmazdıq dəli divanə, düşməzdik qəmə hicranə, batmazdıq ağrı əfqanə, bu gözəllər olmasaydı. Yanmazdı odlara kərəm, məcnunə gülməzdi aləm, vaxtsız saça düşməzdi dən, bu gözəllər olmasaydı. De, nədən ilham alardıq, göz doğusu kam alardıq. Bəşər natamam olardı, bu gözəllər olmasaydı. İlk baxışdan vurulmazdıq, yanıb-yanıb qovrulmazdıq. Füzuli dahi olmazdı bu gözəllər olmasaydı. İtərdi eşqdə məna,
Məhəbbət olardı dünya. Küfür görünərdi dünya. Bu gözəllər olmasaydı. Thank you.
şey poeziyanın mövzusunda da ki fəslin çox maraqlı müqayisəsi var. Çox sağ olun. Ayrıca bir nəfəs verdiniz. Çox sağ olun bu arada Rövşən bəy. Təranə xanım, bu dəyərli heyətiniz, ifaçıların canlı ifaları bir başqa, amma sizin özünüzün ifanız insan ürəyini ilmə-ilmə toxuyur. Bu arada gəlin, çox dəyərli musiqiçilərimizi təqdim eləyək, yeri gəlmişkən. Kamilə xanım, sizə yola sağlıq, çox sağ olun. Təqdimatı qədər mən bir söz deyim. Bu, Oktay Kazıminin bəstəsidir. Bunun ilk farçısı bizim Zeynal Xanlarova ifa edib bu mahnını. Sücəddin. Yox, bu Oktay Kazıminin mahnısıdır. Bəli. Zeynab xan bunu ifa edib. Ümumiyyətlə, Zeynab xanım demək olar Cabir Novruzun əksər mahnılarını ifa edib. Yəni, Kamilə xanım da mahnını çox gözəl ürəklə oxudu. Çünki elə əslində Cabir Novruzun yaradıcılığında, şeiriyyatında, lirikasında məhəbbət, eşq, gənclik təravəti öz əksini tapıb, təbii ki, onun mahnılarda məhəbbətdən qayıb. Harada görünür, biz onun haqqında nə qədər danışsaq da, amma onu daha dolğun və daha əhatəli əks etdirən onun şiirlərdir. Şair şiirində daha dəqiq görünür. Mən çox xahiş edirəm, musiqiçilərimizin əməyi böyükdür. Onları qoy, həm də tamşaçılarımız tanısınlar. Çox Buyurun, Rövşən bəy. Dinləmək bizim üçün də böyük bir şərəfdir bu şairin. Cabir Novruz gecəsində çıxış eləmək, bu musiqilərə, bu şeirlərə bir rəng qatmaq. Mən dəyərli ansamblıma təşəkkürümü bildirirəm. Respublikanın əməkdar artisti Təranə xanım, Qiyas müəllim qarmonda, Ceyhun Muradov kəmançada, Habil İsmailov klavişdə, Amil Mustafayev nağarada, Murad müəllim Qoşan Nağarada, Vasif müəllimdə ud ifadçısı, səs rejissorumuz da Bəxtiyar müəllim. Çox sağ olun, çox sağ olun bərbaşlanına görə deyirəm ki, zəhmətiniz valla böyükdür. Biləm ki, bir neçə gündə xeyli məşqlər eləyirsiniz, yəni bu gecəmizi daha dolğun etmək üçün minnətdarıq və biz davam edirik, Qafar müəllim. Mən Cabir Novruzun bir şeirindən bir parça onu deyir, nəzmə gətirək. Deyir, mən qalan ömrümü Cabir Novruzu deyirdi, əziz tamşaçılarımız, bəli, bizə yeni qoşulan əziz tamşaçılarımız. Bir daha xoş gördük sizin hər birinizi və yaddaş üçün deyirik ki, bugün 20-ci əsr Azərbaycan ədəbiyyatının çox görkəmli nümayəndələrinin biri hesab olunan xalq şairi Cabir Novruz poeziyasından danışırıq və Cabir Novruz poeziyasına həsr olunmuş nəğmələr bugün canlı olaraq sizlərə təqdim olunur. Deyirdi, mən qalan ömrümü Cabir Novruz həbs eləyirəm, onu yalnız qələmə aldığım şeirlərə həsr eləyirəm. Yəni, çox qəribət ki, ümidini, bəlkə də bu həyatın ən xeyrxalq tərəfini yalnız qələmdə və sözdə axtarırdı. Və maraqlıdır ki, elə bir sanki ömrünün son günlərində yalnız qələmlə və sözlə dolanırdı Qafar müəllim Ofeliya xanım. Çox incə adamlardır bu. Həqiqətən çox ləyaqətli bir insan idi. Şair şəxsiyyəti ilə onun yaradıcılığı vəhdət təşkil eləyəndə əsl şəxsiyyət yaranır. Cabir müəllimi tanıyanlar, oxucular, tanımayanlar onun haqqında həmişə yüksək fikirdə olub. O çox xeyrxah, o çox ləyaqətli, bayaq dediyim kimi bir insan idi. O xalq tərəfindən də sevilirdi, dövlət tərəfindən də sevilirdi, hökumət tərəfindən də sevilirdi. Onun şeirləri dəfələrlə çap olunmuşdu. O əvvəlcə Bakı pedagoji texnikumunu qutarmışdı. Və qutaran kimi də dərhal Qorki adına Dünya Ədəbiyyatı İnstitutunda oxudu Azərbaycan Yazıçılar Moskvada bəli, Azərbaycan Yazıçılar İttifaqının zəmanəti ilə qayıtdı. Sonra Bakı axşam qəzetində işlədi. Daha sonralar isə o Azərbaycan Yazıçılar İttifaqının uzun illər katibi oldu. Ulduz jurnalının ilk redaktoru oldu. Azərbaycan jurnalının redaktoru oldu. Ədəbiyyat İncəsənət qəzetinin redaktoru oldu və eyni zamanda o ictimai xadim idi. 95-ci ildə o Azərbaycan Milli Məclisinin deputatı idi. İstər deputat olduğu illərdə, istərsə də Yazıçılar İttifaqının katibi olduğu vaxtlarda özü bir ləyaqət mücəssəməsi idi. Onun haqqında Anar müəllim, Çingiz Abdullayev çox gözəl fikirlər deyirlər. Bu yaxınlarda, bayaq dediyim kimi, Azər kitabda onun adını açılan poeziya evində Çingiz Abdullayev maraqlı bir faktı açıqladı. Dedi ki, ona ev vermişdilər, Cabir müəllimin 3 övladı var idi, ona ev vermişdilər, özü yox idi və gətirdik, deyir, açarı qoyduq onun masasının üstünə, mən deyir, şəxsən qoydum masasının üstünə
Və deyir, o yoxudur, deyir, Azərbaycanda yoxudur, deyir, haradasa səfərdə idi. Səfərdən qayıtdı, gəldi və gördüm ki, o qədər ləyaqətli adamıdır ki, o açarları götürüb mənim otağıma gəldi və dedi, Çingiz, çox sağ ol, mənim evim var. Deyir, dedimdir ki, götürün uşaqlarınız üçün, satarsınız, çətin vaxtlardır Cabir müəllim, dedi, yox, kimin evi yoxdur? Bu açarları götürür. Nə qədər ürəyə böyük insan. Bəli, həqiqətən gözü tox, könlü tox bir insandır. Kimsənin qəlbinə toxunmazdı, adi qarışqanla tapdalamazdı. Və heç kim, mən inanmıram ki, işlədiyi müddətdə onu tanıyan adamlar, onun ətrafında olan insanlar kimsə ondan incisin. Onun ən böyük miskiliyi sonralar mənə elə gəlir ki, 27 il bundan öncə itirdiyimiz o torpaqlar oldu. 27 il ərzində Cabir müəllim sanki şiirlərində birdən-birə ağıya çevrildi. Və ancaq bunlar hamısı, necə deyərlər, o ağı da olsa ümid var idi. Mən onun haraya imdada çağırır vətən, xilasa, nicata çağırır vətən, qan içən düşməndən qisas almasaq, tutsun gözümüzü bu ana torpaq, bu ana torpaq, bu ana torpaq, tutsun gözümüzü bu ana torpaq. Qeyrətdən, namusdan zirək geyinib, gedirik, zəfərsiz dönən deyilik, gəlirik, susturaq səni, ey iblis, bu ölüm, bu ölüm savaşında biz. Döyüşə gedirir, çağırır vətən, gərək diz çöktürək yağını vətən, əzilsin o mənfur düşmənin başı, bu ellər oxusun qələbə marşı. Bəli, fikir verin, bu şeirin yazılmasından təxminən 25 il bundan öncə yazılıb bu şeir. Üstündən artıq 25 il keçdi və biz 20-ci ildə, sentyabrın 27-sində müzəffər ordumuz, Azərbaycan xalqı, onun müzəffər Ali Baş Komandanı Cənab İlham Əliyevin bir çağırışı ilə xalq sanki birdən-birə həmin xalq deyildi. Birdən-birə hamısı dil bir, can bir, qəlb bir olub. Yağı düşməndən 44 gün ərzində Səyyarə xanım torpaqlarımızı aldıq. Mənə elə gəlir ki, indi 28 il o həsrətlə yaşayan Cabir Novruz da, onlarla insanlar da, övladlarını itirən analar da, atalar da, şəhid övladlarımız da, qazilərimiz də hamısı bu böyük vətənin bayramına mənə elə gəlir ki, bayram qaldılar. Bilirsiniz, əslində... Və mən xalqımızın böyüklüyünü bir şeyə qeyd eləmək istəyirəm ki, Novruz əziz bayramımızdır. Ancaq bu il o dövlət səviyyəsində keçirilmədi. Bildiniz nəyə görə? Ona görə ki, şəhidlərimiz var idi. Və bu şəhidlərin ruhuna ehtiram əlaməti olaraq biz o çalçağırla eləmədik. Yalnız Ali Baş Komandanımız Şuşaya getdi, Novruz tonqalı qaladı və oradan bayram tonqalımızı qaladı, bəli. Və oradan Azərbaycan xalqına, Mehriban xanımla, qızları Leyla xanımla birlikdə Azərbaycanın mədəniyyət mərkəzi Şuşadan bizlərə... Bunlar çox qurur verici məqamlardır. Bu çox qurur verici məqamlardır. Bilirsiniz, fikrinizə qüvvət olaraq Ofeliya xanım, söz böyük qüvvədir. O sözlə ruhlarda, beyinlərdə inqilab yaratmaq mümkündür. Bax, Cabir Novruz bu kontekstdən həmişə çıxış eləyirdi. Biz bu ruhdan ayrılmayaq. Cabir Novruzun bu şeirdə dillər əzbəridir. Kaş millətdə ruh yaşasın. Mən bədii qıraqçı, dəyərli aktyorumuz Toğrul Rızanı dəvət etmək istəyirəm. Toğrul bəy, siz də xoş gəlmişsiniz Cabir Novruz poeziyasına, onun gecəsinə. Siz də xoş gördük. Çox sağ olun. Düşüncələriniz varsa sizi də eşidək. Düşüncəm, Cabir Novruz çox böyük sənətkardır. Böyük şairimiz olub. Adətən şairlərin, keçmiş şairlərin, sovet şairlərinin çoxsunun şeirləri bugün səslənmir. Yəni, bugün onları oxumaq, yəni indiki oxucular üçün maraqsızdır, amma Cabir Novruz elə şairlərdəndir ki, bütün dövrlər üçün onun şeirləri aktualdır. Çox təəssüflər olsun ki, onun ömrünün son illəri xalqımızın başını buludlar almışdı. Şəhidlərimiz var idi, torpaqlarımız işğal olmuşdu. Şairin son şeirlərində biz bunu hiss edirik ki, nə qədər çox təsir edib şairə. Mən istəyirəm ki, həmin dövrə aid şairin bir şeiri vardı. Siz buyurdunuz, kaş millətlər yaşasın, onu deyim. Millət əzər, əzilər də. Kaş millətdə ruh yaşasın.
eğri qəddi düzələrdi. Kaş millətdə ruh yaşasın. Zaman zaman, nəsil nəsil, babəklərin gəlir səsi. Nəsimlər tükənməsin. Kaş millətdə ruh yaşasın. Sabirlərə xəbər olsun. Qız gəlinlər həcər olsun. Kişilərdə təpər olsun. Kaş millətdə ruh yaşasın. Qeyrət ruhun gücündədir. Qüdrət ruhun gücündədir. Millət ruhun gücündədir. Kaş millətdə ruh yaşasın. Düşməni qul etmək olar. Min əsir yol getmək olar. Dünyanı titrətmək olar. Kaş millətdə ruh yaşasın. Kaş millətdə ruh yaşasın. Ayrıqdan alqışlayırıq. Doğrudan artıq kaş millətdə ruh yaşasın. Ayrıca bir ürək qoydu. Çox sağ olun. Minnətdarıq sizə. Toğrul bəy, çox sağ olun. Artıq bu nida deyə qapar müəllim. Kaş millətdə ruh yaşasın. Doğrudan da ruhun bütövlüyü, ruhun coşqusu, dirliyi insanı həmişə diri saxlayır. O ruhu da bizə cənab prezident bəxş elədi. 44 günlük savaşda qalibiyyətimizlə başa çatan savaşda o ruh bizə qayıtdı. Məni kim tanıyar? Məndən savayı deyirdi Cabir Novruz. Bəlkə də şeirləri onu bizə bugün daha yaxından tanıyacaq. Mən niyə görə daha çox biraz xəssislik eləmək istəyirəm söhbətlərə, hə? Qaparmam şeirlərindən deyirəm daha çox yer verək. Olar mı? Olar. Bir halda ki mahnıya birazdan bağlanacağıq. İstəyirəm Bulaq suyu dağ havası şeirini deyim. Bilirsiniz ki Cabir Novruzun doğulduğu Upa kəndi Xızının çox gözəl coğrafiyasına yerləşir. Gözəl yaşıl meşələr, bulaqlar, gözəl deməli, heyvanat aləmi və s. Bütün bunlar Cabir Novruzun uşaqlığında onun müşahid etdiyi bu deməli, epizodlar idi ki, sonradan bunlar Cabir Novruzun poeziyasında çox incə poetik notlarla öz təsvirini tapmışdı. Və o şeir də hələ bulaq su dağ havası da ondan bəhrələnmişdi, o şeyi qaynaqlanmışdı. Uşaqlığım qaynar oldu. Şirəsini sizdən aldı. Siz piyada, mənsə atlı. Bulaq suyu, dağ havası. Zirvələrin başı qarlı. Meşələrin içi barlı. Ay kökünə etibarlı, bulaq suyu, dağ havası. Mahnım sizdən havalandı, şeirim sizdən cilalandı, qanım sizdən mayalandı, bulaq suyu, dağ havası. İndi gözəl mahnının yeri var, Səhər xanım. Qələmin insan taliyi üzərində həmişə işləyirdi. Nicat bəy Cəfərzadə, o da xoş gəlib. Sizi də salamlayırıq. Hoş gəlmisiniz. Çox sağ olun, təşəkkür edirəm. Sizə də teşekkür ederim. Xeyir olsun, minnətdaram dəvətə görə. Mənə də qismət oldu bugünkü verilişdə Cabir Novruz yaradıcılığına toxunmaq, onun sözlərinə yazılan mahnılardan birini ifa etmək. Hansı mahnısı olacaq? Tələbə sən? Tələbə mahnısını ifa edəcəm. Musiqisi Telman Hacıyevindir, gözəl bəstələrdən. Mən nə təklif edirəm, Nicat bəy? Gəl, musiqinin qanadlarında şeir bildik, ahəstə səslənəcək. Amma onu bir şeir şəklində də sizdən eşitdik, olar mı? Həm bunu indi ifa edəcəm mahnını. Böyük mənim. Rövşən bəy sizə təlb edəcək, baxın. Çox-çox adi dolanan dünyaya, cahana, insana. Gələcəyə yol açan tələbə, tələbə, tələbə. Sızlar yada düşəndə ürəyimin telləri. O mehriban, o əziz tələbəlik illəri. Çox sağ olun və böyük məmniyyətlə qanımızı yıxayın.
Kövrəklik var hər dəfə dinləyəndə. Çox sağ ol. Minnətdaram. Yeni gəlmişkən Səyyarə xanım, onu da deyim ki, çox gözəl ifa elədiniz. Təşəkkür edirəm. Çox sağ olun. Yəqin ki, çox təəssüf ki, indi bu pandemiya dövründə metro işləmir. Amma Elmlər Akademiyası metrosuna istifadə edənlər yəqin ki, bilir ki, orada demək qatar yaxınlaşanda həmin bu gözəl melodiya çalınır. Və bildiyiniz kimi ora tələbə şəhərciyidir. Bakı Dövlət Universiteti var orada, elmi tədqiqat institutları. Biraz qabağda texniki universitet var, memarlıq universiteti var. Uğurlar sizə. Çox sağ olun, təşəkkür edirəm. Elə yaşamırsınız, çox sağ olun. Cabir müəllimdən söhbət açarkən, təbii ki, bayaq mən danışdım ki, onun adına Azərkitab, onun rəhbərlərindən biri olan Sabir müəllim başlı olmaqla təşəkkürümüzü bildiririk. Böyük bir poeziyə başlı və bu poeziyənin rəhbərliyini isə deməli Cabir Novruz Fondunun bilavasitə Cavanşir müəllimin tövsiyəsi ilə onun gəlini, bizim xalq artistimiz Ələbbas Qədirovun qızı, Müşfiqin həyat yoldaşı, fəlsəfə doktoru, tibb üzrə bizim gözəl Gültəkin xanıma tapşırdılar. Və hesab edirəm ki, Gültəkin xanım həmin poeziya evinin Mən gözəl... Mən nə düşünürəm yeri gəlmişkən, Ofeliya xanım deyirlər, ustadın da ustadı olur. Məsələn, Cabir Novruz
Sizə görə daha çox onun poeziyası kimlərdən daha çox bəhrələnirdi? Cəfər Cəbarlıdan. Daha çox istinad edirdi. Söykənirdi. Süleyman Rüstəmdən. Süleyman Rüstəmdən. Ən çox sevdi şairlər. Səməd Vurğundan. Bunlardan hər birindən o. Bəli, Nəbi Xəzridən. Böyük şairlərimiz. Bunların hər biri ilə düzdür. Və təbii ki, Füzuli. Və təbii ki, mən burada şeirlərini vərəqləyərkən Cabir Novruzun bir zarafata söykənən şeirlərinə də rast gəldim. Onlardan məsələn deyir ki, Cabir Novruz dünyada heç bir şey insanı şöhrət xəstəliyi qədər heç nə dəyişdirmir. Siz Allah məni tərifləməyin, birdən mən də min yol xahiş edirəm, məni tərif etməyin. Çünki birdən mən də şöhrət xəstəliyinə tutularam. Elə bilirəm ki, ümumiyyətlə söhbət indi yazıçıdan gedirsə, sənət adamından gedirsə, ən böyük insan odur ki, içində şöhrəti içində boğan adamdır həm də. Ümumiyyətlə, onun həm də Səyyarə xanım, ümumiyyətlə təkcə şöhrət hər bir insanı məhv edir. Hər bir insanı şöhrət məhv edir. İçində ucaldıqca ucaldıqca insan ümumiyyətlə belə deyib bir deyim var. Azərbaycanlıların çox gözəl bir deyimi var ki, kimisə sınamaq istəyirsənsə ona bir vəzifə ver, ona bir balaca şöhrət ver. Yaxşı adamlar o şöhrəti, o vəzifəni xalqın yolunda həsr edəcək özünü də. Ataların bir misalı var, deyir, ağac bar verdikcə başını aşağı dikər. Yəni ki, bunu əslində şəxsiyyətə də xarakterizə etmək olar əslində. Təbii ki, Cabir müəllim, bayaq siz dediyiniz kimi, Qafar müəllimin dediyi kimi, mən Qafar müəllimə əvvəla təşəkkür eləmək istəyirəm ki, uzun illər o Cabir Novruz ümumiyyətlə bizim şairlərimizi təbliğ, təşviq edən gözəl jurnalistimizdir. Və mən yadıma gəlir ki, onun yazılarının birində Cabir müəllim ona deyir ki, Cabir müəllimdən soruşurlar ki, Qafar Əsgərzadə necə jurnalistdir? Çox gözəl jurnalistdir. Ancaq heyif ki, o ancaq dünyasının dəyişmiş şair və yazıçılardan. Mən də onun yazılarının qəhrəmanı olmaq istərdim. Ancaq nə edim ki, o ancaq... Amma nə edim ki, mən hələ sağam. Cabir müəllim, Allah sənə rəhmət etsin. Bu Novruz günlərində. Onu deyim ki, bayaq dedilər Novruz, onun əsl familiyası Oğuzov olmalı idi. 16 yaşı olanda pasport almalı idi. Ancaq Sovetin o qızğın dövrlərində Oğuz adını, Türk adını çəkmək qətiyyən olmazdı. Oğuzov yox, onun babasının adını, onların əsl familiyası Nəşsil şəcərəsində. Nə gözəl, belə də soyadı aydınlıq bəli, gətirmiş. Bəli, Oğuzov idi. Bəlkə də Azərbaycanda Oğuzov familiyalı birinci adamlardılar. Və onlar deyiblər, bizim nəsil şəcərəmiz Oğuzdur, babamızın adı, ulu babamız Oğuzdur, Oğuzovdur, yox. Başqa babamız Novruzdur və Novruz da o vaxtlar Xızı mahalının ən tanınmış insanlarından Oğuz da biri olub və Cabir müəllim təbii ki, görünür o genetik kod özünü göstərir ki, Cabir müəllim kimi ləyaqətli bir insan bu nəsildən yetişib. Cabir müəllim bizim bu günlərdə, bu yaxınlarda dünyasını dəyişmiş gözəl xalq artistimiz Yalçın Rızazadə ilə dost idi. Onun bir ana qucağında bir körpə aparırdı şeiri və mahnı bəstələnmişdi bizim Oktay Kazım, gözəl bəstəkarımız. Mən həmin deməli şeirdən bir parçanı demək istəyirəm. Adı necə gedirdi onun, Feliha xanım? Dünya bir nəğmə idi. Dünya bir yuxu idi. Elə bil yer üzündə bir tifil də yox idi. Elə bil hər tərəfdən süd qoxusu gəlirdi. Analar şərəfinə mahnılar yüksəlirdi. Bütün aləm elə bil bu lövhəyə dalırdı. Bir ana qucağında bir körpə aparırdı. Ona ad gəzirdilər, beşi axtarırdılar. Başına dönürdülər, qadasını alırdılar. Nənəsi asta-asta yeriyirdi dalınca. Uşaq sakit, astaca baş qoymuşdu balınca, bütün aləm elə bil bu lövhəyə dalırdı. Bir ana qucağında bir körpə aparırdı. Küçələrdən keçənlər durub boylanırdılar. Cavan qızlar sızlayıb gizlicə yanırdılar. Göz qoyurdu qarlar, kök sötürüb dərindən. Seyr edirdi uşaqlar, seyr edirdi gəlinlər. Bütün aləm elə bil bu lövhəyə dalırdı. Bir ana qucağında bir körpə aparırdı. Azərbaycanlıların, bizim elin, obanın ən böyük xoşbəxtliyi qucağında bir körpə aparmaqdır. Bu bahar günlərində sizin hər birinizə
əziz gəlinlərimiz, əziz qızlarımız ana olmağı arzulayıram. Ay, çox sağ olun. Mən bu arada vurğulayım ki, əziz tamaşaçılar, əziz dinləyicilərimiz, bəli, biz yenə təkrar edirik ki, xalq şairi Cabir Novruz poeziyasından söhbət açırıq bugünkü buraxılışımızda, ovqatımızda. Bəli, Cabir Novruz ümumiyyətlə poeziyasından nə qədər danışsaq da, amma bu fikir ətrafında cəm oluruq. Onun ümumiyyətlə qələmi həmişə insan taleyi haqqında düşünürdü. Cabir Novruz deyirdi ki, bu həyatda heç nə əbədi deyil, əbədi olan yalnız hər şey ölüb gedəcək, hər şey bitib gedəcək, amma yalnız əbədi qalan eşqdir, məhəbbətdir. Bu dünyada əbədi qalan insan vüsalıdır. Nə gözəl çağırışdır əslində. Qafar müəllim, bilmirəm, niyə siz bugün çox dalğınsınız? Sükutdasınız. Mən xahiş edirəm, əgər redaktorumuzdan Afaq xanım sujet hazırdırsa, Cabir Novruzun özünü canlı görüntüsün, sağlığında öz səsi ilə söylədiyi şeir. O sujet təqdim eləyək hal-hazırda. Sağlığında qiymət. Bir Cabir Novruz mən çox yaxın. Ey adam, bir arzum var, bu indi. Sağlığında qiymət verin. Yaxşılara sağlığında yaxşı deyin, sağlığında yaman deyin. Yamanlara, bu sözlərim düz olmasa töhmət edin. Sizdən rica edirəm milyon kərə. Şairlərə sağlığında hörmət edin. Sağlığında heykəl qoyun ölməzlərə. Sözünüzü sormalara sağlamayın. Gələcəyə çox da ümid bağlamayın. Xoşum gəlmir sormalardan. Başsız dinən zırmalardan. Boş boğazdan, avvaradan, toydan sonra nağaradan. Sağlığında sevindirin təmizləri. Səyahatda bağmalla atımlayın. Sağlığında ifşa edən xəbisləri. Murdarlara sağlığında murdar deyin. Türki deyin türkilərə. Aslan deyin aslanlara. Sağlığında qiymət verin insan. Bu nədəndir ölən kimi adamlara? Qəlbimizdə sevgi, hörmət, aşırlaşır. Ölən kimi yaxşılar da yaxşı. Yamanlar da yaxşılaşır. Xatirələr söyləyirik. Nekrologlar qolluyuruq. Hamısını ucdan tutma yaxşı deyib bu dünyaya yolluyuruq. Bu gecmiş xeyir dua kimi gəlir. Bundan məzar büyüyəcək. Ya ölən mi diriləcək? Xoşum gəlmir. Bu sərdaba sevgilərdən, hörmətlərdən xoşum gəlmir. İstəmirəm məndən sonra qiymətimə. Bir an ömrü milyon, qızıl ölüm gələ dəyişmərəm. Diri üçün yenə boyda hörmətimə. Ölü üçün yüz heykələ dəyişmərəm. Ey adamlar, ürəyimi siz dinləyin. Üst tutunam uşaqlara, qocalara, çalanlara. Sağlığında qiymət verin insanlara. Yaxşılara sağlığında yaxşı deyin, sağlığında yaman deyin, yamanlara. Şirin günler, şirin...
çekilir. Yuhu kimi, yuhu kimi ya. Bir avcunun oku kimi, oku kimi ya. Hamı değer, hamı güler, hamı güler ya. Yüreği değer ayrılığın,
olun. Sərxan Bünyadzadə, çox sağ olun. Ümumiyyətlə, kövrələrəm mən həmişə nəyəsə bu mahnını işitəndə. Bilirsiniz necədə, hər bir şair elə bilirəm ki, yox, elə dəqiq belədir ki, öz dövrünün təsəvvürünü yaradır öz yazıları vasitəsilə, yazmış olduğu əsərləri vasitəsilə. Cabr Novruz poeziyasının gücü həm də ondan ibarətdir ki, o yazmır, elə bir söhbət eləyir, danışır, o budur, bir pıçıltı var, bir hənirti var. Çox sağ olun. Sözlər minvariş bir-birinə düzülür, söhbət kimi çatır. Ümumiyyətlə, Cabr Novruzun lirikasında harmoniya var, musiqi var. Doğru. Elə ona görə də ki, bəstəkarlar elə Cabir Novruz yaradıcılığına çox üst tutublar da. Azərbaycanda bəlkə çox nadir şairlərdəndir ki, çox sayda şeirinə mahnı bəstələnir. Onu nəğməkar şairə çevirib əslində o mahnılar. Siz təşəkkür edirəm. Həqiqətən Cabir Novruz şeiri möhtəşəmdir, o ayrı bir qıraqda. Mən bəstəkarda qeyd eləmək istəyərdim ki, o gözəl şeiri necə gözəl bir musiqi hiss edib onu yazıbsa, həqiqətən musiqiyle söz harmoniya dəhşətdir. Bəstəkar Oqtay Kazım. Bəli, Oqtay Kazım. Siz... Allah hepsini rəhmət eləsin. Bəli. Ömür qutarır, amma yazılan əsərlər sənət qalır. Bilirsiniz, mən keçən efirdə bu fikri vurğuladım və yerinə düşür, yenə bu fikri vurğuluyuram ki, ümumiyyətlə, əsəri yaradanda da gərək elə yaradasan ki, səndən sonra onlar heç bir vədə yetimçilik hissi yaşamasınlar. Onlar müstəqil yaşaya bilsinlər. Və bu əsərlər bugün doğrudan da sözün həqiqi mənasında müstəqil yaşayırlar. Bəli, zaman ümumiyyətlə, zaman yaşayacaq. Səyyarə xanım, mahnı o zaman yaşayır ki. Çox sağ olun, Sərxan Bey, yola sağlıq sizi. Mahnı o zaman yaşayır. Mahnı o zaman mahnı olur ki. Zeynəb xanımın təbircən deyirəm. 50% söz, 50% musiqi. Doğru. Bunlar bir-birinə vəhdət təşkil edəndə, əlbəttə ki, mahnı da yaşayır. Səyyarə xanım, Azərbaycan ədəbiyyatında çox nadir halda iblis obrazı insanla bir araya gətirilir. Və ilk dəfə biz bunu Hüseyin Cavid Əfəndinin əsərində rastlaşmışıq, İblis əsərindədir. İblis nədir? Cümlə xəyanətlərə bais, ya hər kəsə xain olan insan nədir? İblis. Amma Cavid Əfəndidən sonra Cabir Novruz özündə bir cəsarət tapdı və öz yaradıcılığında yenidən İblisi insana bir araya gətirdi. Nədir dedi? Bir şeirindən sadəcə bir insan deyəcəm. Ən dözülməz ağrılara, acılara tab edirəm. Şeytandan ümid umuram, iblisə xitab edirəm, səni unutmaqdan ötürü. Görün, nə qədər yerləşən bir şeydir. Bəli, yəni şeir böyükdür. Bəli. Ona görə mən oradan əsas məqamlar dedim. Deyəsən, Ofeliya xanım bir şeir söyləmək istəyir. Deyəsən, o şeir nəğmə şəkilində yazılır. Ümumiyyətlə demək istəyirəm ki, Cabir müəllimin yaradıcılığını tədqiq ediblər, bundan sonra da edəcəklər. Və Cabir Novruz yaradıcılığının tədqiq edənlər və mən də o cümlədən qərara gəlmişəm ki, onun yaradıcılığında iki mövzu daha üstünlük təşkil edir. Bunun biri ana mövzusudur, biri də Azərbaycan, vətən mövzusudur. Məhəbbət təbii ki, onun yaradıcılığından qırmızı bir xətt kimi keçir. Anası Qızılgül xalamı çox sevərdi, çünki o artıq qardaşlarını itirmişdi. Ailədə neçə uşaq olublar Cabir Novruz? 14 nəfər olublar. Onların hamısı çox vaxtsız dünyalarını dəyişiblər. Bir bacısı Balaca xanım, bir də Cabir müəllim qalıb. Balaca xanım ailə qurmadı. Ona görə ki, Cabir müəllim Moskvada oxuyurdu. Anası ilə birlikdə onlar o çətin günlərdə, müharibədən sonraki 50-ci illərdə onlar müxtəlif işlərdə çalışıb Cabir müəllimin təhsil alması üçün böyük fədakarlıq göstəriblər. Cabir müəllim böyük rəğbətlə anasını anardı. O həmişə deyərdi, mənim anamın bir bayatısı var, o 4 misradan ibarətdir bütün bayatılar kimi. Qar çıxıbdı dizəcən, Bakıdan Təbrizəcən. Yolunu gözləyərəm, mən gələn Novruzacan. Bəli, bu günlərdə biz üzü Dərbənddən ta Təbrizə qədər 50 milyonluq böyük Azərbaycan xalqının, bu böyük Azərbaycanın hər bir vətəndaşı mənə elə gəlir ki, Cabir müəllimə və bizim şəhidlərimizə rəhmət oxuyur. Çünki ona görə ki, 27 il ərzində bu torpaqları alınmamış, görüb, görməyənlərin hər birini mən şəhid adlandırıram. Hər biri o torpaqlarda 27 ildir. Dünyasını dəyişmiş bütün Azərbaycan övladlarının ən böyük arzusu vətən arzusu idi. Azərbaycan, ötəcəyəm adını, nə qədər ki ilhamım var, sözüm var. Çöllərində nəhayətsiz nəciblik,
Dağlarımda yenilməyən əzim var. Nə varının, dövlətinin acıyam. Nə adının, şöhrətinin acıyam. Nə malının, sərvətinin acıyam. Beşcə qarış torpağımda gözüm var. Mənim üçün cahan səndən başlayır. Məslək, qeyrət, vicdan səndən başlayır. Sevgi, nifrət, güman səndən başlayır. Sənin kimi bir ölməyən kəsim var. Mənə oğul deməyinlə ölməzəm. Bircə tikə çörəyinlə ölməzəm. Bircə solmuş çiçəyinlə ölməzəm. Bircə əsim küləyində gözüm var. Onu həmişə bircə qarış torpağında gözüm var deyərdi. Aha, bəli. Bu bir həqiqətdir ki, siz davam edirsiniz. Bəli. Davam edəcəyəm. Afilə xanım dedi. Deməli, həqiqətən də Azərbaycan ədəbiyyatında biz Cəfər Cabbarlının Mikail Müşfiq və digərlərinin ana şeirini oxumuşuq. Çox o şeirlərə böyük dəyər vermişik, övrəlmişik. Amma Cabir Novruz da qeyd etdi ki, Afilə xanımın anasını çox sevirdi. Anasını həsr etmiş çox sadə şeiri var. Mənə hər zaman onun kövrəndirən, anası can verən zaman Cabir Novruzun yazdığı anam can vermə, can vermə. Onu kövrək noktalarla yalnız oxumaq olur. Və bir də deyim ki, mən Cabir Novruzun deməli, əsərlərini vərəkləyəndə rəsmə uca yaradana həsr olmuş bir şeir rəsmə gəldi. Çox gözəl şeir və istəyirəm onu mənə elə ki, efirdə ilk dəfə o şeiri səslənir. İcazənizlə. Əlbəttə, bir məmluq silədim. Diz çökürəm huzurunda, yalvarıram sənə yarəb. Cahana nur verən sənsən, qoyma o nur sönə yarəb. Tək müqəddəs Allah sənsən, ümid sənsən, pənah sənsən, cüman sənsən, inam sənsən, xilas sənsən yenə yarəb. Yarəb, sənə yalvarıram, özün qoru bu dünyanı. Yaratdığın hər canlını, yeri, göyü, asimanı, sil qəlblərdən küdurəti, səb sevgini, mərhəməti, haqsızları haqqa gətir, dinsizləri dinə, ya Rəb. Zaman səndə, məkan səndə, min bir dərdə dərman səndə, qərar səndə, fərman səndə, qəzəbini sına, ya Rəb. Şər bürüyüb kainatı, zülüm lap son həddə çatıb. Qərar səndə, fərman səndə, qəzəbini sına, ya Rəb. Nə qədər bir gözəl bir şeirdir. Və mən bir şeyini də istəyirəm oxuyum, əgər zamanımız varsa. Eşk məhəbbət yaşayırsa, nə zaman ki rast gəlirəm qoşa-qoşa gəzənlərə, bir-biri üçün yerdən çiçək, göydən ulduz üzənlərə, sevgi üçün hər cəfaya, hər əzaba dözənlərə, düşünürəm, bu cahanda müqəddəslik yaşar hələ. Eşk, məhəbbət yaşayırsa, tükənməyib bəşər hələ. Qoca olsun, cavan olsun, zərrə qədər fərqi yoxdur. Kim ki tənha yaşayırsa, ruhu yoxdur, qəlbi yoxdur. Xilqət üçün eşkdən böyük himni yoxdur, şərqi yoxdur. Kifiri də sevən olsa açar, gözəlləşər hələ. Eşk, məhəbbət yaşayırsa, tükənməyib bəşər hələ. Onun üçün nə millət var, nə qanun var, nə sərhəd var. Ayaqları sayalıdır, onda xeyir, bərəkət var. O cahanda hökmüransa, ədalət var, hürriyyət var. O yox isə, müdrik şəxslər ləyaqətdən düşər hələ. Eşk, məhəbbət yaşayırsa, tükənməyib bəşər hələ. Onun adı çəkiləndə, əsli kərəm yada düşür, Leyli Məcnun yada düşür, dərd ələm yada düşür. Füzuli tək yanar ürək, sirli aləm yada düşür. Onu məğlub etməyibdir, nə bir zülüm, nə şər hələ. Eşk, məhbət yaşayırsa, tükənməyib bəşər hələ. Onu nə var, nə zinət əvəz edər bu dünyada. Nə bir sərvət, nə bir qüdrət əvəz edər bu dünyada. Məhəbbəti tək məhəbbət əvəz edər bu dünyada. Ondan qeyri-dəyərsizdir, min cür lali, gövhər hələ. Eşk, məhəbbət
yaşayırsa tükənməyib bəşər hələ. Sən ona can vermisənsə, verəcəkdir o sənə can. Qanımızda, canımızda çağlayır o ölənəcən. Axırıncı nəfəsəcən, Əzraili görənəcən. Bizlər gəldi gedərik, o əbədi yaşayır hələ. Eşq, məhəbbət yaşayırsa, tükənməyib bəşər hələ. Şair doğrudan öz könlür babından nə qədər dinləyicilərə nəğmələr ötürüb, bax, belə şiirlər yazıb. Növbəti ifaçımızı da səhnəmizin bugünkü leylisi Rəvanə xanım Qurbanova gəlsin. Sən elə bir vaxta rast gəldin mənə, xoş gəlmişsiniz sizdə. Amma Rəvanə xanım, onu bir şiir şəklində deyin, sonra mahnıya keçir zəhmət olmasın, söyləyin. Çünki çox sevirəm o poeziyanı. Sən elə bir vaxta rast gəldin mənə. Ömrün payız fəsli, xəzan çağı idi. Sən elə bir vaxta rast gəldin mənə, sənin gəncliyinin gözəl çağı idi. Nə deyə bildim ki, ürək sən mənə, nə deyə bildim ki, gərək sən mənə, nə deyə bildim ki, ürək sənsən, nə deyə bildim ki, gərək deyilsən.
Səhnəmizin mükəmməl illərindən olan Rəvanə xanım, çox sağ olun. Sən elə bir vaxta rast gəldin mənə, nə deyə bildim ki, gərəksən mənə, nə deyə bilmədim gərək deyilsə. Çox sağ olun, ayrıca bir nəfəs verdiniz. Minnətdarıq, biz davam edirik və tamaşaçıların diqqətinə çatdırıram ki, hal-hazırda telefon xəttimizdə Cabir Novruzun nəvəsi Təbriz Novruzov var. Təbriz bəy, axşamınız xeyir. Axşamınız xeyir, axşamınız xeyir Səhra xanım. Bugün Cabir Novruz poeziyasının ışığına toplaşmışıq. Yəqin ki, sizin də bir bu şəcərənin davamçısı olaraq kifayət qədər fikirləriniz var. Təşəkkür edirəm. Öncə istərdim orada musiqiləri ifa edən ansambl nümayələndirilərini Cabir Novruz ailəsinə yaxın olan Qafar müəllimi Afidə xanımı salamlayım. Mədəniyyət kanalına, Cabir Novruzun ailəsi adından bütün kollektivinə istəyirəm, təşəkkür edim. Bu zövqlü Cabir Novruz xatirəsinə həsr olunmuş veriliş üçün. Bilirsiniz, əslində biz Cabir Novruzun nəvələri olaraq, onun nə cür insan, şeylərini oxuyaraq nə cür şair olduğunu sonradan dərk etmişik. Çünki babamız dünyasını dəyişəndə biz hələ uşaq idik. Təbii ki, onun haqqında çoxlu sayda filmlər çəkilib, haqqında fikirlər səsləndirilib və biz həmişə fəxr hiss edirik. Çünki yalnız xoş sözlər, yalnız xoş təəssüratlar, onunla yaxın olan insanlar bölüşürlər. Və mən çox inanıram, inanmaq istərdim ki, əsrlər sonra Cabir Novruzun adı Azərbaycan ədəbiyyatında, Azərbaycan tarixində daima qalacaq və xalqımızın tərəfindən dəyərləndiriləcək. İnşallah Cabir Novruz poeziyası elə böyük gücə, elə bir qüdrətə malikdir ki, o biz olan dövrlərdə də, olmayan dövrlərdə də əbədi yaşar olacaq. Çox sağ olun zənginizə görə. Əlavəniz varsa, buyurun. Mən təşəkkür edirəm. Siz sağ olun, çox sağ olun. Bu ocağın işığı həmişə yansın.
Cabir Novruz haqqında yenə deyirəm, saatlarla indəsində biz bir verişə sığışdıra bilmərik. Danışmaq olar, günlərlə danışmaq olar, bəlkə də aylarla danışmaq olar. Amma əsas odur ki, Cabir Novruz yaradıcılıq poeziyası həmişə hörmətlə anılıb, dövlət səviyyəsində də yüksək səviyyədə alınıb. Mən bildiyim qədərlə Cabir Novruzun xatirə lövhəsi ölkə başçısının sərəncamı ilə onun yaşadığı binada xatirə lövhəsi asılıb. Xızı rayonunda bir məktəbin adı, bəli, Cabir Novruzun adını daşıyır. Mən bilirəm ki, bildiyim qədərlə Saray qəsəbəsində geniş bir küçənin adı Cabir Novruzun adını daşıyır. Yəni Cabir Novruz elə bir şəxsiyyətdir ki, onun poeziyası elə bir poeziyadır ki, o həmişə tədqiqatçıların, ziyalıların diqqət mərkəzindədir. Çünki millətinin taleyə yüklü məsələləri həmişə onu narahat edirdi. Mən onun İttiham poemasından sonra qələmə aldığı kiçik bir yazısı var. Düzü onu oxuyanda bir xeyli də kövrəldim. Deyirdi, yazdıqca mən qəzəblənirəm, qəzəbləndikcə yazıram. Fikirlərimi, sətirlərimi oxuduqca, belə deyək də, özümlə davaya, cəngi cidala çıxıram. Yəni, fəsirlər, sətirlər içərisində deyir, o qədər yanıram, o qədər ehtizaza gəlirəm, şunluyuram, təzədən yazıram. Bilirsiniz, burada hansı məqama yaxınlaşmaq istəyirəm? Elə bir Cabir Novruz bir həqiqətin aclığını yaşayırdı, bəlkə də bir sevincin qıtlığını yaşayırdı. Yəni, bu fikirlər onun poeziyasından ümumiyyətlə, yan keçməyir. Bəli, ümumiyyətlə, bugünkü dünyamız elə başı bəlalı 20-ci əsrin özü də çox böyük bəlalar gətirib insanlığa. Müəyyən kəşflər gətirsə də, insanların həyatını müəyyən qədər yüngülləşdirsə də, ancaq neçə müharibə, təkcə 20-ci əsrdə birinci dünya müharibəsi, ikinci dünya müharibəsi, bunların 37-ci il hadisələri, daha sonralar Azərbaycanın bir respublika kimi bildiyiniz kimi. Bir vətən niskili, bir vətən həsrəti vardı. Ofeliya xanım, baxdım, bir balaca gətirdiyi məhdudiyyət var. Siz balaca bir maraqlı hadisə danışdınız, məhəbbətlə bağlı onu xeyli saydı. O kiçik xatirəni çox xahiş edirəm, qısa vaxt çərçivəsində sığışdıraq və danışaq və yekunlaşaq yavaş. Və mənə elə gəlir ki, Cabir Novruzun məhəbbət şeirləri elə belə öz başına yaranmamışdı. Cabir Novruz Bakı pedagoji texnikumda oxuyanda, o vaxtlar 48-ci ildə bizim gözəl şəhərimiz İrəvandan didərgin salınmış, qovulmuş bir ailənin qızı Səfurə xanımın gələcək həyat yoldaşı ilə bir-birlərini sevirlər. Ancaq o qədər ədəbərkanlı insanlar idi hər ikisi. Mən hər ikisinə Allahdan rəhmət diləyirəm. Onlar deməli texnikumu bitirir və neçə il texnikumda oxuyur, daha sonra texnikum bitirir, 5 il Moskvada olur, nişanlı olmurlar. Yalnız məni gözlə deyən Cabir Novruzu Səfurə xanım gözləyir və o İrəvan gözəli ilə ailə həyatı qurur. Belə sədaqətli insanıdır. 3 oğul dünyaya gəlir və çox təəssüf olsun ki, istər Mirzə, onun gözəl şeiri var, Vüqarlarım, Mirzələrim, Müşrəklərim, hər üçünün ömrü qısa oldu. Hər üçü, bəli, çox vaxtsız oldu. İstər Mirzənin, istər Vüqarın, istər Müşfiqin. Hər üçü Azərbaycan xalqının ləyaqətli övladları idi. Nə xoş ki, ancaq bugün mən Təbrizin səsini eşitdim. Onun digər nəvələri bu şəcərənin Cabir Novruz irsini davam etdirir və ona layiq insanlardır hər biri. Əlbəttə. Biz yavaş-yavaş yekunlaşmaq istəyirik. Aparam, yekun fikirləriniz varsa da buyurun. Rövşən Əzizi təkrar dəvət edirik. Tələsin insanlar onun məşhur şeylə bəstələmişdir. Adətən Cabir Novruz insan qəlbinin gözəlliyini, həyatımızın gözəlliyini vəsf edən bir şair kimi daha çox sevilir, tanınır. Amma eyni zamanda mən onu demək istəyirəm ki, siz bayaq vurguladınız. Cabir Novruz ümumiyyətlə Respublikamızın ictimai-siyasi proseslərinin fövqündə dayanan bir şair idi. O, taleyə yüklü məsələlərin həllində reaksiya verən və insanları düşündürən məsələlərə cəsarətlə onları gündəmə gətirən bir şair idi. Amma bu şairin bir özəlliyi onda idi ki, nə qədər o, Ofeliya xanım da dedi, titullar da oldu, müəyyən vəzifələr də tutdu. Amma bu adam o sadəliyindən, o səmimiyyətindən geridə qalmadı və belə bir sevilən şair elə hər zaman seviləcək, xatırlanacaq. Ruhu şad olsun, sizə bir daha minnətdar. Valla şaddır, mən elə hiss eləyirəm. Çünki biz onu andıq. Deyirdi Cabir Novruz poeziyası ki, qəfil olduq anadan, qəfil çıxdıq aradan, belə yazıb
yaradan ölümdə günah yoxdur. Bəli, ömrünün 69-cu baharında da dünyasını dəyişdi. Mən bu arada çox təşəkkür edirəm Butan Instrumental Ensemble Rövşən abi. Çox sağ olun Rövşən əziz, sizə təkrar söz veririk. Və valla təşəkkürlər çoxdur. O təşəkkürlərin biri də bizə hal-hazırda bahar ovqatını yaşatdığı üçün bu çiçəklərin ətri vasitəsilə Axçiyəmə təşəkkür edirik. Çox diqqətlidirlər. Hər efir qabağı bizə bu təzə tərçəkləri göndərdiklərinə görə xüsusi minnətdarlıq duyğusu göndəririk. Bəli, əziz tamaşaçılar, əziz dinləyicilərimiz, bu verilişimiz də beləcə yekunlaşır. Bir daha təkrar üçün deyirik ki, bugünkü ovqatımızın bugünkü buraxılışında biz 20-ci əsr Azərbaycan ədəbiyyatının 60-cı ədəbi nəslinə mənsub olan xalq şairi Cabir Novruz poeziyasından və bu poeziyanın əslində bu nəğmələrin sayı çoxdur. Bayaq dedik 400-ə qədər gedib çıxır, amma bir qismi bizə ayrılan vaxt müddətində səsləndirə bildik. Onun poeziyasına bəslənən nəğmələr eşitdik. Özü bu dünyada olmasa da, amma onun poeziyası biz olan ildə də, biz olmayan əsrlərdə də heç şübhəsiz ki yaşayacaq. Çünki bu poeziya insanları həmişə ədalətə çağırırdı, ədavətə deyil. Bu poeziya insanları həmişə həqiqətə çağırırdı. Bu poeziya insanları birliyə çağırırdı. Və mən düşünürəm ki, hər bahar gəldikcə Cabir Novruz poeziyası hər bir oxucunun ürəyində bahar çiçəyi bitirəcək. Ruhun şad olsun. Yaşamak, tələsin insanlar.